Ben de bir şehit kardeşimi prezidentimizden, onun hanımından artık derecede kahiş ederim ki bizim kardeşimizin de hakkı bergarar olunsun, bizim kardeşimize de şehit statüsü verilsin. Kanalımıza müraciət edən şəhid Sahib Fətullayevin bacısı bildirir ki, qardaşı 1-ci Qarabağ müharibəsi dövründə döyüşlərə könüllü qoşulub və kəşfiyyatçı kimi fəaliyyət göstərib. 1993-cü ildə isə Ağdam uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Qardaşının dəfin mərasimindən sonra anası da dözməyərək vəfat edib. Vətəndaş əlavə edir ki, atası illər öncə vəfat edib və ailədə böyük övlad olduğu üçün iki qardaşını himayəsinə götürərək onlara həm analıq, həm də atalıq edib. Qardaşı Sahib Fətullayevin şəhid olmasına baxmayaraq, heç bir aidiyyatı qurum onlarla maraqlanmayıb və yardım göstərməyib. Vətəndaş bildirir ki, 27 il sonra qardaşına şəhidlik statusunun verilmədiyi haqda onların məlumat olub. Məsələ ilə bağlı Bərdə rayon deputatı və aidiyyatı qurumlara müraciət etsələr də, əllərində qardaşının şəhid olmasını təsdiqləyən sənəd olmasına baxmayaraq, ona sadəcə mülki şəhid adının verilə biləcəyi qeyd olunub. Ailə isə bununla razılaşmayıb. Ətraflı şəhid bacısının öz dilindən dinləyək. Mənim qardaşım 1-ci Qarabağ müharibəsi başlayanda könüllü olaraq müharibəyə yollandı. Bir çox döyüşlərdə, bir çox yerlərdə iştirak elədi. 1900 son döyüşü 93-cü il fevralın 2-sində Ağdam rayonunun Abdalgölaplı kəndində Ağdam rayon polisləri ilə birlikdə keçirilən kəşfiyyatda ərz edeyim ki, qardaşım könüllü döyüşə yollanmışdı. Kəşfiyyatda kəşfiyyat tapşırığını yerinə yetirərkən orada qəhrəman kimi şəhid oldu. Ərz edeyim ki, qardaşımı gətirəndə anam da qardaşımın 3 günü anam da o dözməyib elə bil anam da şəhid sayılır. Onunla bərabər anam da şəhid oldu. Atam da illər ondan qabaq rəhmətə getmişdi. Biz iki qardaşım, bir də mən, qardaşlarım az yaşlı olduğuna görə mənim himayəmdə qaldılar. Mən qardaşlarımı himayəyə götürdüm. Bu müddət ərzində, illər ərzində biz heç bir də köməklik görmədik. Ona görə ki, nə onun ailəsi var idi, nə ata-anası olmadığına görə bu şəhidlərə verilən pulu bizə düşmədi də. Bu 11 min söhbəti çıxanda bizə bildirdilər ki, 11 min sizə də düşür, gedin alın. Biz də getdik ora-bura müraciət elədik, dedilər ki, sizin dokumentlərdə səhvliyiniz var. Gedin müraciət eləyin, məhkəməyə verin, siz ala biləsiniz onu. Bir neçə yerə müraciət elədik, oradan ora, buradan bura. Xülas ki, biz 7 dənə məhkəmə keçdik. 7 məhkəmə keçəndən sonra Zahid müəllim Bərdəyə, bizim hörmətli deputatımız Zahid Oruc Bərdə rayonuna gələndə mən dokumentlərimi götürüb ərz edeyim ki, mənim əlimdə bütün orijinal dokumentlərim var. Qardaşımın şəhidliyini təsdiq eləyən, onun ölüm kağızında, mənim adıma olan Bərdə rayon icra hakimiyyətinin mənə verdiyi şəhidlik knişkası, o vaxt ki, bizim nazirimiz göndərdiyi telegram, baş sağlığı telegramı bizə göndərmişdi. Bizim sonra Ağdam rayon polis idarəsinin rəisinin bizə verdiyi kağızlarda hamısında yazılıb ki, qardaşım qəhrəman kimi şəhid olmuşdu və ölüm kağızında da onun ölümünü təsdiq edən kağızda da onun ermənilərin kəşfiyyatda şəhid olduğu qeyd olunub. Amma deyənə kimi biz bilməmişik ki, qardaşımızı şəhidlik təsdiq olunmuyub. Şəhidlik statusu verilməyib buna. Bunu da o vaxt ki, nə bilim, kəndin icra nümayəndələri aparıb bunu verməliymiş. Çünki bizim başsız idik, atamız yox, anamız olmadığına görə biz bilməmişik. 27 ildən sonra bilmişəm ki, qardaşıma şəhidlik statusu verilməyib.
Zahid müəllimə müraciət elədim. Zahid müəllim dedi ki, bütün dokumentlərlə deputat seçkilərində, bütün dokumentlərimin hamısı ilə maraqlandı, baxdı. Dedi ki, bəli, sizin əlinizdə yetərincə hər bir dokumentiniz var, yetərincə şəhidliyi təsdiq edən dokumentləriniz də var. Mən sizə köməklik eləyəcəm. Zahid müəllim də bizə müraciət elədi ki, Gəncə məhkəməsinə verin, mən də məhkəmə ilə əlaqə saxlayacağım, sizin işləriniz düzələcək. Bu pandemiyaya görə məhkəmə biraz uzun çəkdi, aylarla çəkdi. Axırda məhkəmə bizə bildirdi ki, mən sizə mülki şəhidliyi verə bilərəm də. Biz də ona razı olmadıq ki, bizim qardaşımız kəşfiyyat ön cəbhədə şəhid olduğu halda biz mülki şəhidliyi nətər razı ola bilərik? Razı olmadıq. İşimiz indi elə belə də qalıbdır. Ailə kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək, qardaşlarına şəhidliyi statusunun verilməsini xahiş edirlər. Mən prezidentimizdən xahiş edirəm, mənim qardaşımın şəhidlik statusunu alması üçün mənə köməklik eləsin. Mənim bu işi özü yoluna qoysun. Artıq mən heç ara müraciət eləmək istəmirəm, heç bir məhkəməyə, heç ara müraciət eləmək istəmirəm. Xahiş edirəm, yoldaş prezidentimiz mənə kömək eləyəsiniz.